Prezident İlham Əliyev işğaldan azad edilmiş ərazilərdə Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndələri haqqında fərman imzalayıb. Sənədə əsasən, işğaldan azad edilmiş ərazilərdə Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəlikləri təsis edilib. Sənəd işğaldan azad edilmiş ərazilərin dirçəliş istiqamətində quruculuq, bərpa və yenidən qurma işlərinin sürətləndirilməsi bu hədəfə nail olunmasında dövlət orqanlarının və digər təşkilatların əlaqələndirilmiş fəaliyyətinin gücləndirilməsi, habelə idarə etmədə çevikliyin və səmərəliliyin artırılması məqsədi ilə imzalanıb. Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəliklərinə Azərbaycan Respublikası Prezidenti tərəfindən vəzifəyə təyin və vəzifədən azad edilən və birbaşa Azərbaycan Respublikasının Prezidentinə tabi olan Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndələri rəhbərlik edirlər. Müəyyən edilib ki, xüsusi nümayəndə Azərbaycan Respublikası Prezidentinin müəyyən etdiyi ərazi hüdudlarında Azərbaycan Respublikasının Prezidentini təmsil edən vəzifəli şəxsdir. Xüsusi nümayəndə Azərbaycan Respublikası Prezidentinin müəyyən etdiyi ərazi hüdudlarında Azərbaycan Respublikası Prezidentinin müəyyən etdiyi səlahiyyətləri həyata keçirir. Azərbaycan Respublikası Prezidentinin administrasiyasına Azərbaycan Respublikası Prezidentinin xüsusi nümayəndəlikləri haqqında əsasnamənin, layihənin və xüsusi nümayəndəliklərin fəaliyyətinin təşkilinə dair təkliflərini 15 gün müddətinə Azərbaycan Respublikasının Prezidentinə təqdim etmək, Nazirlər Kabinetinə və bu fərmandan irəli gələn məsələləri həll etmək tapşırılıb.